Azərbaycanda koronavirus yoluxma sayı kəskin azalıb. Belə ki, son sutkada 649 yeni yoluxma faktı qeydə alınıb. 1720 nəfər müalicədən sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan və xəstəliyi ağır keçirən 16 nəfər isə dünyasını dəyişib. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, bununla bağlı məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Qeyd edək ki, dünən Azərbaycanda yoluxma sayı 722 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 16810 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyənləşdirmək üçün 10244 test nümunəsi aparılıb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara maksimum əməl etməyə, maska taxmağa və sosial məsafəni qorumağa çağırır.